Amerikalı müğənni aktrisa Lady Gaga'nın itlərini oğurlayan və köməkçisini güllələyən şəxs haqqında qərar qəbul edilib. Axşam az xəbər verir ki, məhkəmə müttəhim 20 yaşlı James Howard Jackson'ın 21 il müddətinə azadlıqdan məhrum edilməsi ilə bağlı hökm çıxarıb. Şəxs hakimin qərarına etiraz etməyib. Qeyd edək ki, hadisə ötən ilin fevralında baş tutub, ümumilikdə polis 5 şübhəli şəxsi saxlayıb. Hətta Gaga itlərini geri qaytarana $500,000, $850,000 mükafat verəcəyini açıqlamışdı.